Rəsmi Dəməşq iki hərbiçinin həlak olduğu barədə məlumat yayıb. İsrail tərəfi isə həmin ərazidə kimyəvi silahların sınaq mərkəzinin yerləşdiyini, əməliyyatın da buna qarşı keçirildiyini qeyd edib. Bundan əlavə, rəsmi Təl-Əviv Suriyada baş verənlərə qarışmadığını bir daha bəyan edib. Lakin sərhədlərində keçirilən hərbi əməliyyatlara və əmniyyətinə xələl gətirə biləcək hər hansı hərəkətə qarşı cavabsız qalmayacağını bildirib. Sonuncu əməliyyatın isə başda Hizbullah terror təşkilatı olmaqla kimyəvi silahların terrorçuların əlinə keçməməsi üçün təşkil olunduğu vurğulanır. Xatırladaq ki, Hizbullah terror təşkilatı hazırda Suriya ərazisində Bəşər Əsəd tərəfdən döyüşür. Xorda dayından bəri İsrail hərbiçiləri bir neçə dəfə Qunaytra bölgəsindəki Hizbullah silahlılarına qarşı hərbi əməliyyat həyata keçirib.